Neftçi İndədək Qarabağla 86 çempionat maçında qarşılaşıb. Bu oyunlardan 23-ündə qalib gələn Ağqaralar 33 görüşdə məğlub olub. 30 maçda isə heç-heçə qeyd alınıb. Rəqib qapısından 78 top keçirən komandamız öz qapısından 100 top buraxıb. Bu mövsüm Ağdam təmsilçisi ilə 3 dəfə üz-üzə gəlmişik. Hər 3 oyun Qarabağın xeyrinə başa çatıb. 2021-ci il sentyabrın 12-sində Baksel Arenada 1-2, oktyabrın 30-unda Azersun Arenada 0-4, bu il fevralın 7-sində Baksel Arenada 1-2 hesabı qeyd alınıb. Qeyd edək ki, Premier Liqanın sonuncu, 28-ci turu çərçivəsində təşkil olacaq Qarabağ-Neftçi maçı mayın 21-də Azersun Arenada baş tutacaq.